Çatal da çatır, çatmıyor da gəlmir çatır. Çok güzel. Manış saat eləmirəm, mağala gündəlik. Mən işləmirəm, xəstədəm amma, ruhu xəstəyəm. Mağala belə maşınlara baxıram. Pır yoxdur maşınlarda da. Dolaşır çatındır. Heç keçirdə bilmirəm, ancaq işləyirəm, kuryer işinlə məşğulam. Çatdırılma xidmətində işləyirəm. Çünki iş tapa bilmirəm, ona görə məcburam gündəlik işləyən işləyəm. 19 il stajım var, Sokarda işləmişəm. Bir ildir ki işsizəm. Müəyyən səbəblərdən. Ona görə iş axtarıram, yəni ki, heç tətilə də çıxa bilməmişəm. Ancaq gündəlik, o da gözləyirik ki, nə vaxt sifariş olacaq, çörək pulumuzu qazanacaq. Vəziyyət yəni bab elədi. Valla, mən nə deyə bilərəm, işsizlik çoxdur. Bir də əsasən, mənim 40 yaşım var, 40 yaşdan o tərəfə işçi götürmürlər. Əsas problem odur. Hər bir sahədə də deyirlər, təcrübən olmalıdır. Bəs biraz işləyək ki, təcrübəmiz olsun da. Təcrübə, işləməsək necə təcrübə ola bilər ki? İmkanım yoxdur rayona getməyə, ya başqa yerə, ancaq şəhərdə belə. Yay tətilimiz yaxşıdır, uşaqlar istirahətləyir, biz də ağsaqqallar uşaqlarımıza baxıb fəxr eləyirik. Neyiniyək belə, yaxşıdır hər şey öz qaydasında. Maddi imkan deyəndə birinin imkanı biraz yüksək olur, birinki aşağı olur. Çox olan aza kömək eləyir, belə yaşayırıq da, hər şey qaydasındadır. Rayona gelməkcə imkan lazımdır. Rayon maşınla gedirsən geri, istirahat eləyirsən geri, kebabı yesən geri, nə bilim, müəyyən qovumlar baş çəkəsən geri. Hamısına da bir əl getirmək lazımdır. Onun üçün mən xasiyyətimə görə kondisioner altında keçirirəm. İşləyəsən də gərək. İndiki zamanda işləməyən, hansı bir devirdə oturaq adama gətirib çörək veriblər? Çörək Azərbaycanda hər yerdə var. Kim istəsə rahat yaşaya bilər. Əziyyətsiz heç nə yoxdur. Arada çatır, arada yox. Maddiyyətimiz daha güclü olsa, gəzintilərimiz daha gözəl olar. İndi cibimizə görə gəzirik də özümüz üçün.